100 illik müharibə neçə il davam edib? Əlbəttə ki 100 il davam edib. 100 illik müharibə 100 il davam edib. Dəqiq. Bir əsr. Dayı, bir ildə neçə il var? Bu 65 gün nə qədər eləyir? 1 il. Mən sənə sual verəm ki, 100 illik müharibə nə qədər davam eləyib? 1 il deyirsən, sən onda 99 ilini elə-belə yazıblar da. Ha, yox. 100 illik müharibə indi sən o günlə deyirsən, sən onu yerə vurma bölməyə. Amma illə də da, illə. 100 il 100 illik müharibə 100 il davam eləyib da. Gəl belə eləyək. Son nəticəvi dinən ürəyin istəyən rəqəmi də, yəni neçə fikrində nəcə onda dinən düzsə deyəcəm düzdür. 1 əsr. Çox heyf, o pulu sizdən geri alıram.